أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين ثم الصلاة والسلام على اشرف خلق الله أجمعين سيدنا ونبينا أبي القاسم المصطفى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين ولعنة الله على أعدائهم أعداء الله أجمعين من الآن إلى لقاء يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي الكنزة Bu gözəl münasibət xanım Fatimə-i Masumə İmam Rıza salamullah alayhın bacısı İmam Musa Kazəm alayhissalamın qızının dünyaya gəlişi münasibəti ilə, təvəllüdü münasibəti ilə əvvəldə əvvəlcə ağamız İmam Zaman ağanı, ondan sonra bütün alimlərimizi, müstəhidlərimizi və o cümlədən Əhli bayr çi aləni və siz əzizləri bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Allah ondur izzetinə, zəlaləninə, böyülüyünə Allah dünya və axirətdə bizləri Muhammad və Ali Muhammaddan ayırı salmasın inşallah. Amin. Allah dünyada ağalarımızın ziyarətlərini, axirətdə də şəfaəətlərini bizlərə nəsib etsin inşallah. Amin. Əgər tarixdə axtarış aparsaq Tarixə nəzər eləsək, tarixin kitabını varaqlasay və Xanım Ma'sumə salamullahı alayha barədə məlumat toplamaq istəsəy və onun kimliyini, necə yaşayıb, harda yaşayıb, nə qədər yaşayıb, hansı yerlərdə olub, onun həyatı ilə bağlı məlumat toplamaq istəsək, Tarixdə çox təəssüf olsun ki, xanım Məsuməyə dair, xanım Məsuməyə aid çox az məlumatlar tapa bilərəm. Tarix Əhlibeytə zülm elədiyi kimi, Əhlibeyt balalarına zülm elədiyi kimi, tarixdə zülm oldu, olunduğu kimi, yəni tarixdə yaşayanlar zalimlər onlara zülm elədiyi kimi, Tarixi yazanlar da Ehlibeytə zülm eliyiblər. Ehlibeytin həyatını kifayət qədər öz səhifələrində qeyd eləməyiblər. O insanlardan biri də ki, onun barədə kifayət qədər məlumat əldə edə bilən mürid. Onun barədə, onun həyatı harda yaşayıb, necə yaşayıb, geniş şəkildə məlumat əldə ed edə bilmədiyimiz şəxslərdən biri də Xanım Fatima al-Masuma salamullah alayha tu. Çox az məlumat var aramızda xanım Masuma barədə tarixdə. Rivayətə görə xanım Masuma Zilqəda ayının birində bu axşam xanım Masumanın təvəllüd gecəsidir. Hicrətin 173-cü ilində dünyaya gəlib. Atası həzrət İmam Musa-i Cazim idi və qardaşı da Hz. İmam Rıza alayihissalamdır. Baxmayaraq ki, tarix öz səhifələrində, tarixdə xanım məsuməyə aid geniş məlumat toplaya bilmirik, amma xanım məsumənin kimliyini bilmək istəsək, xanım məsumənin necə bir xanım olmasını dərk etmək istəsək, xanım məsumənin şəxsiyyəti barədə söhbət eləmək istəsək, Bu cümləni demək kifayət olar ki və o cümləni mən desəm və siz də onu eşitsəniz bilərsiniz ki, xanım məsumə həqiqətən də böyük fəzilətə malik olan xanımlardan olub. Xanım Zəhra salamullahı alayhınaın mədrəsəsində, məktəbində dərs almış bir xanım olub. Xanım Zeynəb'in yolun davam eliyən bir xanım olub. O cümlə nədir? Bunu demək kifayətdir ki, xanının düzdür, həyatı barədə geniş məlumatımız yoxdur, amma 3 məsum imam onun qəbrinin ziyarətinin fəziləti barədə danışıblar. 3 imamdan hədisimiz var xanının qəbrinin ziyarətinin fəziləti barədə. İmam Sadiq alayhis salatu vesselamdan hədisimiz var. İmam Rıza alayhissalatü vesselamdan hadisimiz var. Bir də İmam Cavad alayhissalamdan. Yəni İmam Rıza alayhissalamın oğlundan Xanım məsumənin qəbrinin ziyarətinin savabı barədə hadislerimiz var. Əgər biz 3 məsum imamdan gələn hədisləri bir yerə toplasaq, onların məzmununa diqqət eləsək, indi bir neçəsini sizin üçün oxuyuram. Görərük ki, həqiqətən də xanım məsuna böyük fəzilətə, böyük şərəfətə, Allah yanında böyük rütbəyə malik olan xanımlardandır. Heç də təcrübəli deyillər. Zəhranın balası xanım Zəhra səviyyəsində olmalıdır. Xanım Zeynəb mədrəsəsində, xanım Zeynəb tərbiyəsi ilə tərbiyələnən, böyüyən, o ailədən, o silsilədən gələn xanım gərək O cür qeyrətə, o cür namusa, o cür şərəfətə, o cür fəzilətə malik olan bir xanım olsun. Ola bilsin bəziləri şübhə ilə yanaşar, deyər ki, sən istəyirsən ki, xanım məsumənin barəsində söhbət eləyəsən, onun şərəfətini, fəzilətini sotdurmaq istəyirsən. Gətirirsən hədis İmam Sadiqdən. İmam Sadiq də onun babasıdır. Gətirirsən hədis İmam Rıza alayhis salam onun qardaşıdır. İmam Cavad əleyhissalam onun qardaşının balasıdır. Belə bir şübhə deyə bilərlər ki, ola bilər ailə içində onların öz övladıdır, öz balasıdır, öz əzizləridir, öz əzizlərini tərifləyirlər. Amma bu əhlibeytə yaraşmayan bir sözdür. Bu sözü əgər biz əhlibeytə ünvanlasaq, əhlibeytə nisbət versək bu sözü ki, əhlibeyt nəzər ki, adi ata, ana Gohum ağraba öz arasında öz aralarında birini tərifləyirlər, birinin fəziləti barədə danışırlar. Biz deyə bilmərik ki, İmam Rıza xanım məsumədən danışanda bacısı idi ona görə tərifliyirdi. Biz deyə bilmərik ki, İmam Sadiqəlihəssalatu və salam xanım məsumədən danışanda onun nəvəsidir, ona görə onu tərifliyir. Və deyə bilmərik ki, İmam Cavad öz bibisini tərifliyir. Niyə deyə bilmərik? Sün Qurani-Kərim Peyğəmbər sallallahu alayhi və alihi və səlləmə vəsrliyəndə deyir Peyğəmbər hər nə ne danışırsa nədir danışdığı hər bir söz vəhididir La yantiqun <laughs> il-hawa in huwa illa vahyun yuhə Peyğəmbər hər nə deyirsə vəhididir Allah tərəfindən gələn əmrdir ki çatdırır Yaxşı bu peyğəmbər idi, bəs əhləbeytin sözü ki, vəhyi deyr, belə deyə bilərlər. Biz deyirik bizə kifayətdir ki, peyğəmbərin sözünün vəhyi olmasını sübut etmək bizə kifayətdir ki, əhləbeyt sözünün də vəhyi olmasını sübut etməyə. Necə? Əgər peyğəmbər sallallahu alayhi və alihi və sallamın hər sözünün vəhyi olmasını Quran vasitəsilə sübut edirsə, bütün müsəlmanlar bunu qəbul edirlənsə, Peyğəmbərin hər dediyi söz vahidisə, vahi bizənədir. Yəni peyğəmbər nə deyir? Deyir, mən sizin aranızda iki ağır yük qoyub gedirəm. İnni tarikun fikumus tiqlein kitabullahı və itratə əhləbeyti. Allahın kitabı və mənim əhləbeytim. Peyğəmbər bunu ikisini də bizə tapşırıb. Yəni Quranın sözü də höccətdir, peyğəmbərin itratının əhləbeytinin dedikləri sözdə de nədir? Peyğəmbər sözünün dərəcəsindədir. Peyğəmbər sözünün e, ey Peyğəmbər sözü ilə eyni səviyyədədir. Quranın sözü ilə eyni səviyyədədir. Üçün Quran peyğəmbər deyil, Quran və Əhləbeyt. Onlar heç vaxt bir-birlərindən ayrılmayacaqlar, peyğəmbər deyir. Peyğəmbər sallallahu alayhi ve alihi ve sellemin sözü vəhyi. Vəhyi bizə Əhləbeytə itaatkarlığı təhsilir. Vəhi bizə Quran və Əhləbeytdən yapışmağı tapşırır. Vəhi bizə Əhləbeytin sözlərini dinləməyi tapşırır. İmam Sadiq (aleyhissalam) Əhləbeytdəndir, İmam Rıza (aleyhissalam) da Əhləbeytdəndir, İmam Cavad da Əhləbeytdəndir. Bunlar adi ata, baba, qardaş kimi deyil, danışanmazlar öz atifələrindən, məhəbbətindən, öz ailə, ailələrinin bir üzvüdür deyə tərifləməzlər. Bütün bunların sözü Qur'an sözü ilə eyni səviyyədədir. Peyğəmbər belə deyir bizə. Ona görə İmam Sadiq alayhis salamə müraciət edəsə görərük xanım məsumə barədə və xanım məsumənin qəbrinin ziyarəti barədə, onun fəzilətliyi barədə bir neçə hədis İmam Sadiqdən varid olub. Hələ xanım və məsumə Hələ doğulmamışdı İmam Sadiq əleyhissəlamın dövründə. Və hədisi nəql edənlər deyirlər İmam Sadiq əleyhissəlam xanım məsumə barədə bu sözü deyəndə heç İmam Musa Kazım da dünyaya gəlməmişdi. Məsələn, o hədislərdən birini mən gəlməzdən qabaq İmam Sadiq əleyhissəlamdan, İmam Rıza'dan və İmam Zavaddan hərəsindən bir iki hədis yazdım sizin üçün ki, oxuyum. Mənim də sizə bayram hədiyyəsi olsun ki, İmam Məsumənin məvludu dey Allah onur ayizətinə cəlalına Allah bizi bu xanımın Dünyada ziyarətindən axirətdə də şəfaətindən minəsi biləmasın inşallah. Allama <laughs> məclisi Biharul Anvar kitabının 60-cı -60 cildində, səhifə 216-da hədis 41. Hədisin rəqəmi 41 belədir. Anil İmam-ı Sadiq alayhi salam, İmam Sadiq alayhi salamdan nəql edir. İnnelillahi haraman və huve Məkkə. Allahın hərəmi var, Allahın evi var. Allahın evində nədir? Kəbə evidir Məkkədir. <coughs> <coughs> <laughs> Vəli Rasulillahi haraman va huvel Mədinə. Hamsinində peyğəmbərin, Rasulullahın hərəmi var, evi var. O da nədir? O da haradır? O da Mədinə şəhəridir. Peyğəmbərin mübarək qəbrinin olan yeridir. Peyğəmbər məscididir ki, o da peyğəmbərin nəidir? هرمي دي ايوه دي وَلِأَمِيرِ الْمُؤْمِنِينَ حَرَمًا وَهُوَ الْكُوفَةَ وهمتنين ده علي عليه السلام أمير المؤمنين ده هرمي بار ايوه بار هار ده ده أو. كوفة شهرين ده دي يعني مبارك مزارو دي وهمتنين ده كوفة مسجد نزول حضرة علي نين زربطلنان يردي أميات لكوفة نين حضرة علي نين صخ علاقسي بار Ama Hazreti Ali'nin haraminin özü Nezef şehrinde İmam Ali aleyhisselamın haramıdır. Mübarek kabri'nin olan yeridir. Ve lena haraman ve huve kum. İmam Sadık aleyhisselam Allah'ın haramı var. Mekke. Peygamberin haramı Medine. Ali'nin haramı Kufa. Ve bizim de haramımız biz diyen yani Ahli Beyt'in de bir haramı var. O da kum şehrindedir. بس قوم شهرين هرم هانز هرم أي أهل بيتن الصادقين سؤال ورسائل إمام الله هذه سن بلا بلدير ولنا حراما وهو قُمْ وستدفن فيه امرأة من ولدي تسمى فاطمة من زارها وجبت له الجنة وقت يا Mənim sülbümdən, mənim övladlarımından biri, mənim balalarımdan biri Oqum şəhərində dəfn olunacaq. Onun adı Fatimədir. Kim onun qəbrini ziyarət etsə, cənnət ona vacibdir. Bu İmam Sadiq əleyhissalatu vesselam tərəfindən xanım Məsumənin ziyarəti barədə gələn hədis və onun şərəfəti, fəziləti barədə gələn hədis. Onun qəbrini ziyarət eliyənə cənnət vacibdir. İndi mən qısa izah eləyirəm cənnət vacibdir nə deməkdir. Başqa bir hədis də var İmam Sadiqdən istəyirəm vaxtınızı alsam da belə bu hədisi oxuyum qoy İmam Sadiq əleyhissəlamdan ikinci hədisi, sonra keçərəm İmam Rızadan 2-3 qısa hədis oxuyuram İmam Cavaddan və İmam Rıza əleyhissəlamdan. Yəni Sadiq əleyhissəlam yenə də Alləma məclisi في كتاب مجالس المؤمنين مؤminlərin məclisi kitablarında kitabında eee möminlərin kitabı Nur nurullah alqazi nurullah nurullah qazi nurullah məjalisul mu'minin kitabında və o da allama məclisidən biharul anvarda 57-ci cilddə səhifə 228-də belə nəql edir dir qala imam sadiq təqribən eyni məzmundadır amma bir dənə əlavə var o əlavəyə görə oxumaq istəyirəm o, o hədisi ان لله حرما وهو مكه الله حرمي وار او مكه الا ان لرسول الله حرما وهو المدينه وهمزين ده پیغمبرين حرمي وار او مدينه دي الا وان لامير المؤمنين حرما وهو الكوفه امير المؤمنين ده حرمي وار دي كوفه دي كوفه دي الا وان قم الكوفه الصغيره بلون آجاه قم شهري كتي كوفه دي Yəni Qumun özü Küfənin fəzilətinə, əzamatına malik olan kiçik bir şəhərdir. Hədis-i şərifiməm sadiq dilinə dirdinə dey, o kiçik Küfədir. Ala inna lil-cennəti səmanıye əbwab, səlasatun minhə ilə Qum. Bil-nəcāhun cənnətin 8 qapısı var, onun 3-ü Qumdur. Yəni 3-ü Qum açılır. Üçünə giriş Qumdandır. Çünkü Ahl-i Beyt'in neydi? Herem'i oradadır. Sonra ne diyor İmam? Tuqbavu fîhâ imrâetun min vuldi. Haman gümşeherinde benim evladlarımdan, balalarımdan, kızlarımdan biri vefat eder. Biri orada vefat eder. İsmuha Fatime bint Musa. Adı Fatime bint Musa. Yani İmam Hüseyin Kazım'ın kızı Fatime bint وتدخل بشفاعتي هاشيعه الجنه باجمعهم ومن مشي عليهم وخانم فاطمه کی قومدا yatır orada vefat edəcəyi qəbri orada olacaq o Fatimənin şefaati ilə hara gələzəylər hamıları cənnətə girəcək o xanımın şefaati ilə bu İmam Sadiq alayhis salamdan gələn hədis İmam Rıza alayhis salam nə deyir İmam Rıza alayhissalam yenə də hadis Biharul Anvar-da deyir: "Ən-Rıdha alayhissalam mən zaraha arifan bi haqqiha falahul cenna." İmam Sadiq İmam Rıza alayhissalam deyir: "Kim mənim bacım, xanım Fatimə məsuməni haqqını tanıyıb kimliyini dərk etsə, şəxsiyyətini dərk edib onu ziyarət etsə, cənnət ona vacibdir." Sonra deyir: "Mənzara ha arifan bi haqqiha falahul janna". Yəni məzmunda kim onun haqqın, şəxsiyyətin dərk edib onu ziyarət etsə, ona cənnət vacibdir. Cənnət onun üçündür. Sonra deyir: "Mənzar al-ma'sumata biqum kaman zarani". Kim qumda məsuməni ziyarət etsə, elə bil mənim özümü ziyarət edib. Yəni Xanım məsumanın ziyarəti məsum imam olan İmam Rıza alayihis salamın ziyarəti ilə nədir? Eyni bərabərlikdə də, eyni səviyyədə də, eyni savabdadır. İmam Cavanad alayihis salamın qapısına gedərkə o, o öz bibisi barədə nə deyir? İmam Cavanad alayihis salam da deyir: "Mən zara qabra amtim biqum falahul cənnə". İmam Zəbaderi salam da deyir ki, mənim bibimin qəbrini Qum şəhərində ziyarət etsə nədir? Cənnət ona vacibdir. Diqqət eləyin, bu 3 məsum imamdan gələn rivayətləri, hədisləri bir yerə toplasaq və belə bir də nə sual qoysay, xanım məsuma kimdir? Necə şərəfətə, fəzilətə malik olan qadındır. Bunu bilmək istəsək, bu 3 imamın tərifi Hələ onun qəbrinin ziyarəti barədə söylədikləri, o sözlər, verdikləri o məqamlar, o fəzilətlər kifayətdir ki, xanım Məsumənin əzəmətli, xanım Zəhra səviyyəsində olmasa da, xanım Zəhra tərbiyəsi ilə xanım Zəhra silsiləsindən gələn xanım Zeynəb bulağından su içmiş bir xanımdır. Məsum olmasa da o şərəfət əhlibeytdən biridir. Dikatəlin bu hədislər bu 3-4 dənə hədis oxudum sizin üçün. Hər hədisin özündə də var cənnət ona vacibdir. Cənnət ona vacibdir. Həm xanım məsumənin ziyarətində və həm də çoxlu yerlərdə var ki, kim məsələn falan işi icra etsə cənnət ona vacibdir. Bu cənnət ona vacibdir məfhumu nə deməkdir? Bunu gələ izah eləyəyəm. Yəni biri günah eləyir Nəuzu billah fisk fucur, zülm, yalan danışır, oğurluq eləyir, cəmiyyəti vurur bir-birinə, gedir xanım məsuməni ziyarət edir, cənnət ona vacibdir. Ona görə gələ bu hədisləri deyəndə diqqət eləyək, cənnət ona vacibdir məfhumun şərh eləyək ki, cəmiyyət başa düşsün ki, elə yox. O deməyədir ki, mən nə eləyirəm, eləyirəm, gedib xanım məsuməni ziyarət eləyirəm, gedərəm otururam cənnətin ən yaxşı yerində, belə deyir. Halva-alvadı məy ilə ağız şirin olmaz. Bu hadislərçi deyir, cənnət ona vacibdir, mənası budur ki, yaxud mənalarından biri budur ki, insan düz yolda olan insan ola, insan mömin ola. Mömin insan məsum ancaq peyğəmbərlərdir və peyğəmbərin əhləbeytidir. Danışanın da, qulaq asanların da kiçik böyük günahları var. Hamımız günahçıyız. Heç kim deyə bilməz ki, mənim günahım yoxdur. Amma Allah'a ümidimiz var. Allahın rəhmətin genişliyinə Ümidimiz var. Ümidimiz sığınacağımız Allahdır və Allahın peyğəmbəridir. Peyğəmbərin əhlibeytidir. Onların şəfaətlərinə cumanımız var. Ümidimiz var ki, biz günah edəsəyik, düz yoldan ki gedirik, o müəyyən böyük günahlardan ki çəkinirik, kiçik günahları inşallah Allah peyğəmbər və əhlibeytinə xatir əff eləyər, bizə öz rəhmət məğfirətini şamil eləyər. <laughs> Həman insan ki mömin ola, düz yolda ola, amma kiçik günahları ola Bu hədisdə sır oyun möminlərə aiddir ki, ey mömin, sən əgər düzgün yoldasan, o kiçik günahların da belə olsa belə, amma israrlı olmamaq şərti ilə. Xanım Məsumənin qəbri cənnət qapılarından biridir. Allah xanım Məsuməyə xatır sənin o kiçik günahlarını da əf eləyər, səni cənnətə daxil eləyər. Yaхуд başqa bir mənalardan da biri insan yenə mömin ola Namazı özü ibadəti yerində ola, zülm eləmiyə, haqqiyəmiyə o insan Gedexanın Məsnumanın qəbrini ziyarət ediyə, həllə orda dünyasını dəyişə? Bəli, həqiqətən də cənnət nədir? Cənnət ona vacibdir. Mən bir dənə hadisəni, bir dənə Ayetullah el-Uzma böyük mürciət ətəqlid Şəhabuddin el-Mürəşin Necefiy, nəzəfi. Mürəşin Necefidən Bir dənə Allahu rəhmətəhəsin və onun timsalında bütün alimlərimizi, müstəhidlərimizi rəhmətəhəsin inşallah. Qalanların da canların salamat ersin inşallah. Ondan bir dənə hadisəni sizin nəzərinizə çatdırıram. O hadisədə də xanım məsumənin kimliyi barədə bir dənə mühüm nöqtə var, mühüm məsələ var ki, onu da eşidün, gözəl eşitməli bir sözdür. Böyük müstəhid mərəşi Necefi öz atası Məhmud Mahmuddan, Mahmudən-Nəzəfidən nəql edir. Öz atasından nəql edir. Digər hamam bu Mahmudən-Nəzəfi, Mahmudən-Nəzəfi böyük alim olub, Mərəşinəzəfinin müctəhid atası olub, özü də alim müctəhid olub. Dir onun öz sağlamlığında bütün tarixi kitabları, hədis toplularını, İslamla bağlı, tarixlə bağlı, Əhləbeytin həyatı ilə bağlı bütün kitabları varaqlayırdı, axtarış aparırdı. Nə axtarış aparırdı? Həmişə deyirdi ki, mən istəyirəm dünyadan köçməmiş, bu dünyaya veda etməmiş xanım Zəhranın qəbrinin yerini bilim, onu ziyarət edeyim sonra ölüm. Sonra dünyadan getim, heç gəmin olmaz. Diri gecəsi gündüzü mutaliyyə ilə tarix kitablarının səhifələrini varaqlamaqla keçdi. Heç bir tarix kitabında, heç bir hədisdə, heç bir imam məsumundan xanım Zəhranın qəbrinin harda olmasını tapa bilmədi deyir ki alim hər yerdən üzləndən sonra kəstim təvəssülə. Gecən gündüz başladığı namaz qılmağa, müəyyən zikirləri eləməyə. İndi alim idi də hansı zikirlərlə Allaha daha yaxınlaşmaq olar, hansı zikirlərlə məsum yolları yuxuda görmək olar, hansı məsul, hansı zikirlərlə Allah hacətləri verir? Məqsədim də budur ki mən xanım Zəhra'nın qəbrini görməmiş ölməyim. Başladı zikirlər eləməyə. Gəldi Hzrət Əmirul Mümininin nəzəftə həramına yazıllar 37 həftə hər çarşənbə çarşənbə gecəsi gecəsi etikaf saxladı, gecə, səhər kimi dua elədi, ziyarət elədi, yallardı Allaha pərverdigara, məni Zəhra qəbrini görməmiş öldürmə. Hələ-belə -hələ dua eləyərdi. Dir gecələrin birində Hamam Mahmudən-Nəzəfi yatdı yuxuda İmam Əli alayihis salamın məqamında həzrət Əlinin yuxuda gördü. Bu qədər zikirdə 37 həftə əziyyət çəkdi, etiqaf saxladı, günləri oruç tutdu, gecələri ibadat elədi ki, məqsəd də Pərverdigara. Ey Əli, sənin yoluna gəlmişəm. Bu Zəhranın qəbri hardadır? Mən qız Zəhranın qəbrini ziyarət eləməmiş ölməyim. Dir həzrət Əmirul Mümininə yuxuda gördüm dedim Əli, Ey möminlərin əmiri, sən özün bilirsən mənim məqsədim nədir. Yalvarıram, neçə gecə gündüzdür burada, neçə həftələrdir mən Allah'a yalvarıram. Sənə təvəssül eləyirəm, peyğəmbərdən istəyirəm, imamlardan istəyirəm. Məqsədim Zəhranın qəbrinin yerini bilməkdir. Sən lütf elə ağa, sənin nökərinəm. Lütf elə mən Zəhranın qəbrinin yerini bilim, onu ziyarət eləyim, sonra ölüm heç qəmim olmaz. Diri ağa Ali aleyh, Aleyhisselam yuquda mənə dedi mərhəşi mən Zəhra qəbrinin yerini sənə deyə bilmərəm. O qəbri ki Zəhra özü pun han saxlamaq istəyib. O Zəhra ki mənə özü vəsiyyət edib ki mənim qəbrim gizli qalsın. Mən Zəhranın vəsiyyətinə xəyanət edə bilmərəm mərhəşi. E, Mahmud an-Necefi sən istəyirsən ki mən Zəhranın qəbrinin yerini sənə deyim. Zəhrasa mənə deyib deməyəsən siz kimi. Məni elə dəfn eləyəsən ki, heç kim bilməsin, düşmənlər mənim qəbrimin yerini bilməsinlər. Mahmud, azıyat çəkmə. Zəhranın qəbrinin yerini bilə bilməzsən. Dir məyus oldum. Dedim ana məyus olma, amma Zəhra qəbrinin ziyarəti səbabında olan bir qəbri sənə nişan verərəm. Gedə o qəbri ziyarət elə, elə bil ki Zəhranı ziyarət edəmsən. Dedim, ağa, Zəhra qəbrinin ziyarəti səbabında olan qəbr hansı qəbrdir? O ziyarət kimin ziyarətidir? Deməm mənə gedim onu ziyarət edim. Zəhra qəbrini qismət olmasa da, haman Zəhra qəbrinin savabını əldə edim. Deyir Hz. Ali əleyhissalam yuxuda Mahmudən Nəzefi marəşinin atasına dedi Mahmud, get Qum şəhərində bizim övladlarımızdan, balalarımızdan olan Xanım Məsumənin qəbrini ziyarət elə, kim onu ziyarət eləsə, elə bir Zəhra'nın gizli qalan qəbrini ziyarət edib. Mahmudənəzəfi deyir, "Xudam durdum." Ondan sonra oğlu deyir, "Mənə vasiyyət elədi. Marəşənin nəzəfi böyük alim ində qəbri, elə Qum şəhərindədir." Dedi, "Gəldilər Nəzəfdən köçdüm Qum şəhərinə, Marəşədir." Neçə illər, nə qədər? 60 il təqribən belə yazılır. 60 il ki Mərəşinəzəfi nəzəftən sonra gəlib qumda quma gələndən sonra yaşayıb. Hər gün qabaq xanım məsumanın qəbri 24 saat açıq olmazdı. Gecələr bağlayırdılar. Gecə saat 12-də bağlayırdılar. Deyir, ağa Mərəşinəzəfi böyük müctəhid gələrdi. Qapı açılmazdan qabaq qalardı, gözləyərdi ki, qapı açılan kimi birinci daxil olan o olsun. 60 il bu adət üzrə yaşayıb Mərəşinəzəfi atasının ona nəql etdiyi bu hadisəyə görə Hər gün səhər süb namazından qabaq xanım məhsuməni nəyib, ziyarət edib, üçün dərk edib, bilib ki, Ali alayihis salam özü deyir ki, əgər Zəhranın o gizli qalan məzarını ziyarət etmək istəyirsənsə gedin Quma. Qumda mənim balam, mənim qızım xanım məhsuməni ziyarət edir. Mən yenə də bu gözəl münasibət, gözəl gün münasibəti ilə siz əzizləri təbrik edirəm. Allah andır rəzzət-i necəlalına, böyüyünə Allah bu xanımın və xanım Zəhranın, xanım Zeynəbənin ümiyyətlə Əhləbeytin həm kişilərinin, qadınlarının dünyada ziyarətlərinin Axirətdə şəfaətlərin bizlərə nasib olmasını. Amin. Allah Əhləbeyt qapısından, öz qapısından, peyğəmbər və Əhləbeytin qapısından bizləri Əli qoş yola salmasını. Amin. Allah bu gözəl günləri, bu gözəl təvəllüd günlərini bizim üçün axırıncı bayramlar, axırıncı təvəllüd günləri qərar verməsin. Amin. Allah-u Əndərə izzetinə, cəlalına, böyüğünə Allah məsum imamlarımıza xatir, xanım məsuməyə xatir bizim ölanlarımızı da, haqqı boynumuzda olanları da, gözü bizə olanları da, gəliq rəhmet eləsin inşallah. Amin. Ruhların biz tərəfdən şad eləsin inşallah. Amin. Xəstələrimizə də şəfa-i acil inayat eləsin Amin. inşallah. Allah siz əzizlərə də can sağlığı versin inşallah. Amin. Allah bu cəm bu cəm ilə hamımıza inşallah Hzrət Əbi Abdullah Hüseyn ziyarətinin nasib eləsin inşallah. Amin. Allah Əhl-i Beyt ziyarətindən bizləri bu dünyada qəbrə aparmamış Bizi onların ziyarətinin bizə nəsib eləsin inşallah. Axirətdə də bizim gözümüz onların şəfaətindədir. Allah peyğəmbər və əhl-i baytinin şəfaətinə, Allahın rəhmətinə, peyğəmbər və əhl-i baytinin şəfaətinə ümidimiz var, gümanımız var. Allah sən özün bizi Muhammad və Ali Muhammadin qabsundan ali boş şura salma inşallah. Amin. Assalamu alaykum jəmiən və rəhmətullah və bərəkətu.